Noyabr çatır sona, bitti bu son bahar da, boğuldu hayallarım, dağılan arzularda. Ünvansız mektublarım ünvanına çatanda, belki, belki dönersen sen de durmalar kaydanda. Məni hələ yaşadan bu ümiddir əslində, öz səsimi duyuram payızın nəfəsində. Deyirəm ki, hardasan, bəlkə, bəlkə çıxıb gələsən, qar yağır bu şəhərə, isti şal gətirəsən. Dolayasan boynuma, isti də o şal məni, yalvarıram, yalvarıram, qayıt gəl. Didir bu xəyal məni. Pəncərəmin önündə fəsillər bitirmişəm. O, sən gedən cığırda izini itirmişəm. Qapının kəndarında gözləyir başmaqların. Qayıt! Qayıt, qoy canı çıxsın bütün darıxmaqların.